Mənə bir qardaşımız yazdı, dedi ki, çox gözlədim, çox gözüm yollarda qaldı. Şükür yaradana, Allah bizə bir gözəl pay verdi sonunda, bu səvrin sonunda. Allah olmayanlara qismət eləsin, bala həsrət çəkənlərə bir gözəl pay qismət eləsin inşallah. Dedi, əziyyətim, zülümüm çox oldu, istəyirəm mənim bir oğlum üçün bir şeir yazıb səsləndirəsən. Allah başınıza tac eləsin, qardaş. Gözü doyunca görəsiz balavızı, xoşbəxtliyini, xoş günlərini sevinclə izləyəsiniz inşallah. Bu şeirimizdə atası Sanan tərəfindən oğlu eşqin üçün həsr olunur. Yazdım ki, gör neçə il yollarını gözlədim. Ne yaxşı pay verdi yaradan səni. Gecə gündüz dua etdim, istədim. Gəlişim bəxtəvər eylədi məni. Çətin günlər yenə uzaq durmadı. Çətin günlər yenə uzaq durmadı. Allahın ətəyindən tutub yaşadım. Əziyyətim, zülümüm halalın olsun. Bütün yükü kürəyimdə daşıdım. Ne yaxşı bəxş etdi yaradan səni. Qaranlıq gecəmə işıqsan oğlum. Güvəntim, arxamın dayağı sənsən. Ən gözəl günlərə layiqsən oğlum. Mən qurbanam oğlum qara gözünə. Heyranam mən ata deyən dilinə. Güc qüvvətsən qollarıma dizimə. Arxamda yıxılmaz dağımsan oğlum. Güc qüvvətsən qollarıma dizimə. Arxamda yıxılmaz dağımsan oğlum.